Sentyabrın 22'si gece saat 03:00 radelerinde Ermənistan silahlı qüvvələrinin bölmələri Azərbaycan-Ermənistan dövlət sərhəddinin Kəlbəcər rayon istiqamətində növbəti dəfə təxribat törətməyə cəhd edib. Bu barədə Müdafiə Nazirliyinin bu gün yaydığı məlumatda bildirilir. Qarşı tərəf Kəlbəcər istiqamətində yerləşən bölmələrimizi iri çaplı silahlardan, qumbarata və minatanlardan atışa tutub. Ermənistan silahlı qüvvələrinin diversiya qrupu qeyd olunan ərazilərdə dərə boşluqlarını minalamaqla bölmələrimizə baskın etməyə cəhd göstərib. Azərbaycan ordusunun bölmələri tərəfindən görülən cavab tədbirləri nəticəsində qarşı tərəf geri çəkilməyə məcbur edilib. Qeyd edək ki, Ermənistan tərəfi sentyabrın 21-də Azərbaycan ordusunun bölmələrinin tərəfindən güya atəş açılması barədə dezinformasiya yaymaqla gecə saatlarında törətdikləri təxribata zəmin yaratmağa çalışır. Bildiririk ki, Azərbaycan-Ermənistan dövlət sərhəddində baş verən növbəti gərginliyə görə də bütün məsuliyyət məhz Ermənistan siyasi rəhbərliyinin üzərinə düşür.